Mənim 62 yaşım var. Özüm neftçiyəm. Yeni Azərbaycan Partiyasının üzvüyəm. Mən 2014-cü ildə ilin 12-si iyun tarixdə Bank Respublikaya yaxınlaşdım. Kredit götürmək məqsədi ilə, yəni 3 bankın kreditini bağlamaq şərti ilə. Bank Respublika Pərviz Bəşirov, Bank Respublika Neftçilər Filialı müdürü Pərviz Bəşirov mənimlə söhbət əsasında məndən soruşdu, harada işləyirəm, aylıq maaşım haqqında soruşdu, kredit təqdimi açdı, baxdı, gördü ki, başqa banklarla yaxşı işləmişəm, yaxşı ödəniş eləmişəm, gecikmə olmadan. O mənə bu krediti verməyə dedi, verə bilərik, illik 27 faizlə. Mən ondan bu krediti illik 27 faizlə dedim, həll eləyək dedi, yox, 26 faizlə mən təklif elədim, o razılaşmadı, mən 27 faizlə onunla razılaşdım. Mən bu krediti, yəni 3 bankın bağlanması məqsədi ilə götürürdüm, digər banklarda olan borcun bağlanması məqsədi ilə. Fərid Bəşirov mənə dedi, get o 3 bankdan nə qədər borcun olmağı haqda hesabdan çıxarış gətir, görək nə qədər borcun var, bu pulu verəsə. Mən hər 3 bankdan hesabdan çıxarış gətirdim. Hər 3 bankdan hesabdan çıxarış üzrə mənim borcum manatla olduğu halda Fərid Bəşirov mənə manatla bu pulu verib 8445 manat 60 qəpik pul verdi. Və vəsiqəmi və sənədləri girov saxladı, kasa məxarif çəkinə qol çəkdirib, pulu verdi. Dedi, get bu üç bankın borçlarını bağla, çəkləri gətir, göstər və sənədləri, vəsiqəni, şəxsiyyət vəsiqəni götür, get. Hər üç bank yaxın olduğundan mən bu bankların borçlarını 30 dəqiqə ərzində borçlarını ödəyir, çəkləri gətirib ona təqdim elədim. Şəxsiyyət vəsiqəmi və sənədləri götürüb zamirlərimlə birlikdə getdim evə. Evə gedəndə gördüm ki, Pərviz Bəşirov müqabiləni manatla yox, dollarla qeydiyyata salıb. Mən səhərsi günü yaxınlaşdım Pərviz Bəşirova, dedim, bəs nə üçün dollarla krediti qeydiyyata salıbsan? Axı, mən manatla kredit götürmüşəm, hər üç bankdan təqdim eləmişəm, mənim borcum manatla idi. Dedi, nə fərqi var? Manata çevirəndə həmin məbləğdir. Mən artıq pulu ödəmişdim digər banklara, müqabiləyə də qoç əmişdim, məcbur oldum, onunla razılaşdım. O dövrdə dolların kursu 0,78 faiz idi. Onunla razılaşdım. Buna baxmayaraq, Pərviz Bəşirov hətta dollarla da olan krediti müqavilə üzrə məni yenə aldatmışdır. Yəni, 10.800 dollar 30 ay nisbətində 50-27 faiz olmaqla aylıq ödəniş 498.95 sent elədiyi halda onun mənə verdiyi cədvəl üzrə aylıq ödəniş 500 dollar 17 sentdir. O, onun dələduzluğunun bir faktda sübut edir ki, Pərviz Bəşirovun mənə verdiyi cədvəl üzrə aylıq ödəniş, yəni müqavilənin predmeti göstərilmir. Müqavilə üzrə göstərilir ki, 10.800 dollar, digər banklarda müqavilənin predmetləri göstərilir ödəniş cədvəllərində. Bu, hər bir bankın borcudur bunu göstərmək. Baxın, mən digər banklardan bir neçə cədvəllər gətirmişəm ki, bunu sübuta yetirmək üçün. Bu cədvəllər üzrə müqavilənin nə qədər pul götürülüb, illik faiz dərəcəsi göstərilir, neçə aylıq götürülüb göstərilir, aylıq ödəniş nə qədərdir, hamısı göstərilir burada. Bunun cədvəlində isə bunlar göstərilir. Baxın, bu da bunun dələduzluğunu göstərir. Müqavilənin şərtinə görə burada göstərilir ki, 10.800 dollar 0 ay güzəşt yazır. 0 ay, yəni heç bir güzəşt mənə vermir. Və burada göstərir ki,
kredit verən 3.05 bəndinə əsasən göstərir ki, B bəndi A bəndində göstərilir ki, kredit verən öz aylıq ödənişini vaxtı-vaxtında ödəyəndən sonra qalan bütün əməliyyatlar kredit verən tərəfindən aparılır. Yəni, mənim aylıq ödənişimdən faiz borcu nə qədər silinməlidir, əsas borc nə qədər silinməlidir. Bunu bank aparır. Bu cədvəl üzrə artıq aylıq ödəniş verməklə eyni zamanda faiz borcu da düzgün silinmir, hər ay 27%-də. Mən bunun qabağında hesablamışam. Birinci ayda və müqavilə göstərir ki, burada bütün faizlər bu 3.03 bəndinin F bəndində göstərilir ki, bütün faizlər başa çatmış müddət ərzində ayda 30 gün olmaqla və 360 günlük ilin əsasında hesablanacaqdır. Elə həmin cədvəli Pərviz Bəşirov mənə 12-si pul götürmüşəm, deməli 30 gün müddətində hər ayın 12-si mənim ödəniş vaxtımdır. O isə cədvəli verib ki, ayın 15-inə verməklə elə birinci ayda məndən 3 günlük, 33 günlük hesablayıb. 33 günlük faiz borcu silibdir. Cədvəli də 15-inə veribdir. Pərviz Bəşirov, bu cədvəl üzrə mən 9 ay ödəniş eləmişəm. Birinci devalvasiyaya qədər, dolların yəni bahalaşmasına qədər. Sonra Pərviz Bəşirov bizi çağırıb, 9 ay ərzində ekspertin göstərdiyi rəyə görə 16060 nömrəli ekspert rəyinə əsasən Pərviz Bəşirov məndən 78 dollardan çox pul mənimsəyib. Mən o Pərviz Bəşirova bunun əməllərini qayıdıb ona deyəndə ki, bəs siz mənə 24 may 2015-ci ildə mən ona banka müraciət eləmişəm bu məktubla və ondan qabaq ayın 13-də budur, Pərviz Bəşirova filialına müraciət eləmişəm. Ondan sonra 24 may 2015-ci ildə müraciət eləmişəm ki, məktubla siz mənə 27% yox, 27-35% verirsiniz. Birinci cədvəli 27-22% verirsiniz. Restrukturizasiya çağırıb 3% aşağı faizlə razılaşdığımız halda ikinci cədvəldə 27-35% verib mənim ödəniş qabiliyyətimi çətinləşdirmişsiniz. Məktubun cavabında da yazır ki, mənə qeyd etmək istəyirik ki, yuxarıda qeyd edilən razılaşma şərtləri sizə tam şəkildə izah edilməklə Azərbaycan Respublikasının qüvvədə olan normativ hüquqi aktlarına müvafiq şəkildə hazırlanaraq təsdiq edilmişdir bu cədvəllər. Bu cədvəllər Azərbaycan hüquqinin normativ aktlarına görə təsdiq edilirsə, niyə burada göstərmirsən digər banklarda olduğu kimi? 5 dənə mən digər bankdan cədvəllər gətirmişəm burada. Buradadır. Bax, nə səbəbdən göstərmirsiniz bunların göstərildiyi kimi? Nə səbəbdən mənə izah eləmədi, şifahı yazılı sürətdə müraciət eləmişəm ki, cədvəlləri biz vermişsiniz, mənim üstümə qışqırıbsan, səni məhkəməyə verəcəm, get ödənişini davam elə, siz cərmələr ödətdirəcəm. Fərviz Bəşirov, sizə kim bu səlahiyyəti vermişdir? Məndən 15-20 yaş siz kiçiksiz, mənim 62 yaşım var. Mən dələduz deyiləm, ödənişdən yayınmamışam. Siz dələduzluq yolundan məndən 245 dollar pul mənimsəyirsiniz. Restrukturizasiya vaxtı mən çağırıb 295 dollar mənə pul ödətdirirsiniz. Mən ondan üstümə qışqıranda zorla hesabdan çıxarış aldım. Dedim, indi sənin öhdəndə qoyuram. İstəyirsən, get məhkəməyə ver, istəyirsən, cədvəli dəyiş, mən ödənişimi davam edeyim. Birinci cədvəl üzrə də nə mənimsəyirsən, mən sənə bağışlayıram. O məhkəmə yolunu seçdi, verdi məhkəməyə. Mən ona dedim, mən sənə qışqırdacam, necə mənim üstümə qışqırıbsan. Mən sənə sübut eləyəcəm ki,
sən mənim cibimə giribsən. Onu mən sübut edəcəm. Verdi məhkəməyə. Güya, mən ödənişdən yayılmışam. Ödənişdən yayılmışamsa, mən sizə 3 məktub göndərmişəm. O məktubdan sonra bu məktubları müraciət eləmişəm. 21 iyul ayında, 2015-ci ildə, 39-cu ayda məhkəməyə veriləndən sonra. Ki, Xadicə xanımız o vaxt idarə heyətinin sədri ona. Ona müraciət eləmişəm, nə səbəbdən məni məhkəmə qarşısına çıxardırsınız. Mən sizə yazılı sürətdə müraciət eləmişəm, nə mənə aydınlıq gətirdiniz. Mənim müraciətlərimin əsasında mən sizə göstərdim ki, məndən artıq pul mənimsiyirsiniz. Verdiniz məhkəməyə, yaxşı elədiniz. İndi gəlin, sübut edin. Biri bir məhkəmə icrasında gəlib iştirak eləməyir. 7-8 dəfə Nizami Rayon Məhkəməsində icras oldu. Onların hüquqşünasları gəlirdi. Mən 11 yanvar 2016-cı ildə birinci məhkəmə icrasında Nizami Rayon Məhkəməsinin hakimi Məzahir Sadıqov. Mənə dedin, nə səbəbdən, niyə ödəniş eləmirsən? Dedim, bank məni aldadır, pulumu mənimsiyir, dəfələrlə, birinci dəfədir, dollar, manatla olan kreditim dollarla aformit edir. Dollarla olan müqavilə şərtinə uyğun olaraq cədvəl düzgün verilməyib. Birinci cədvəl üzrə məndən artıq pul mənimsiyir. Dollar bağlaşandan sonra çağırıb, restrukturizasiya olmağa, özü söz verib 3% aşağı ilə, yəni müqavilədə 27% göstərir, 24% ilə verməli idi. Bu dəfə də daha da artıq 27-35% ilə verib, mənim ödəniş qabiliyyətini daha da çətinləşdirib bu adam. Ekspertiza və Nizami Rayon Məhkəməsindən göndərildi ekspertizaya. Mən hansı ki, telefonlarımı göstərdim, dedi, inanmıram ona, sualları yox. Ekspertizaya göndərildi, 2 sualla müraciət elədim. Məzahir Sadıqov suallarını kənarlaşdırıb, suallarını qoymuşdu. Hətta Azərbaycan Respublikası adından qərardat verir bu adam. Prezidentin adından, deputatların adından qərardat çıxardır. Burada göstərir ki, yəni cavabdeh tərəf öz suallarını təqdim eləməyib, belə olan halda hakim özü sual qoya bilər. Ekspertə gəlir orada, növbəti məhkəmə icrasında izahat verməli idi. Ekspert geldi, mən ona dedim, yoldaş ekspert, sən cavan oğlandı. Mən gəlmişəm pul istəyirəm, razılaşma alınıb bizdə 10.800 dollar tutar ki, 30 ay nisbətində 50-27%. Mənə ali ödəniş təyin edin, görün, bu ali ödənişi mən təqdim edəmirəm. Bu cədvəli siz verirsiniz mən. Bu cədvəl düzgün verilib, mənə düzgün verilməyib, buna aydınlıq gətirir. Təkrar ekspertiza təşkil elətdirdim, təkrar göndərildi ekspertiza. Bu da 4 sualla müraciət elədim. Məzahir Sadıqov 2 sualımı ekspert qarşısına düzgün qoymuşdu, birinci, ikinci sualı. Üçüncü sualı məzmununu dəyişdirib, dördüncü sualda qoymuşam ki, müqavilənin şərtinə uyğun olaraq cədvəllərin hər ikisi ekspert tərəfindən tərtib olunsun və bankın verdiyi cədvəllərlə müqayisələndirilsin. Bunu bakıcıdır. Mənim şikayətim indi odur ki, nə səbəbdən mən 42 aydır məhkəmə qarşısında sürünürük. Hər üçümüz zaminlərində mən də yapım üzvüyük. Kasasiya şikayəti veriblər, kasasiya şikayətində göstərir ki, güya mənim tərəfimdən artıq ödənilmiş cüzi maddi vəsait, niyə apellyasiya məhkəməsi belə bir qətnamə çıxarır cüzi maddi vəsaitə görə? Yəni, bu pulu onların verdiyi puldan silib, onlara pulu qaytarılması üçün. Axı, bu dələduzluq yoluna bu pullar məndən mənimsənilib, bu cədvəlləri yoxlayaq görək. Bu cədvəllər düzgün tərtib olunubdur. Mən sizə müraciətdə eləmişəm bu məktublarla. 42 aydır mən məhkəmələrdə sürmürəm. Keçən il, may ayının 24-də bir vətəndaş özünü yandırıb bu bankin qabağında. Siz də məni məcbur edirsiniz ki, mən də gedim özümü yandırım. Cənab Prezident, mən sizə Mehriban xanıma, baş prokurora məktublarla müraciət eləmişəm. Mənim burada poçt çeklərim var, sizə göndərdiyim məktubların sürətləri var.
42 ay mən məhkəmələrdə sürünürəm. Bu məktublar hamısı adiyyəti üzrə orqanlara göndərilib. Sizin tərəfinizdən, Prezident Administrasiyası tərəfindən Maliyyə Bazarlarına Nəzarət Palatasına göndərilib. Maliyyə Bazarlarına Nəzarət Palatası bunu üzrə çıxartmır. Budur, məktub yazır. Azərbaycan Respublikası Prezidentinin administrasiyası vasitəsilə Azərbaycan Respublikası Maliyyə Bazarlarına Nəzarət Palatasına daxil olmuş müraciətinizə baxılmışdır. Yaxşı, siz hərə baxırsınız? Mən yazmışam ki, bu cədvəllər düzgün verilməyib, məndən artıq pul mənimsənilir. Cavab məktubunda nə yazır? Yuxarıda qeyd olunanlara nəzərə alaraq kredit öhdəliyi üzrə aliq ödənişləriniz tam və vaxtında icra etməyinizi xahiş edir. Sizə belə bir məktub yazılır. Bu məktubu mənə Bank Respublika yazır və bunun sürətini mənə göndərirsiniz. Siz müqaviləyə şərtinə uyğun olaraq bir nümayəndə göndərdinizmi, yaxud o bankdan tələb elədinizmi mənim sənədlərimi? Müqaviləmi, ödəniş cədvəllərini, burada cəmisi 5-10 vərəq kağız var. Baxdınızmı ki, müqavilənin şərtinə uyğun bu cədvəllər düzgün tərtib olunmuyor? Bu dələdiz nə qədər bizim ciblərimizə girəcək, bu banklar, bu cəmaatı pis günə qoyacaq? Həmin bank, həmin Pərviz Bəşirov, mən keçən dəfə YouTube-da iştirak elədim, öz bildim bu dələdizluqdur, bunun işi ancaq dələdizluqdur. Bu bankda kredit götürənlərə müraciət elədim. Mənə zənglər gəldi, üç yerdən zəng gəldi. Bir nəfər vətəndaş həmin bankda kredit götürür. Evini girov qoyur. 15 il bu bankla işləyir. İndi infarkt keçir, hansı ki evini əlindən alır. Həmin Pərviz Bəşirov məhkəməyə verib bu adamı. Baxın, bu bunun müqaviləsi. Bu cədvəllər məndə olduğu kimi göstərilmir nə qədər pul götürülüb, illik neçə faizdən aylıq ödəniş nə qədər təşkil eləməlidir. Mən yoxlamışam, 36 aylıq müqavilə bağlayıb bununla. 30 min pul verib. 24 aylıq buna cədvəl verib. Bu ödəniş eləyə bilərmi? 9 ay ödəniş eləyib. 9 aydan sonra banka yaxınlaşıb ki, devalvasiya etdiyi vaxtında. Ki, mənim elə imkan yaradaq, vaxtı uzadaq, mən ödəniş eləyə bilir. Bu adam müraciət eləyibsə. Sən götürüb buna, deyibsən ki, yuxarıdan baş idarədən icazə vermirlər. Gəl sən, deyirlər dollarla, çevirək dolları. Dollarla çevirək deyirsə, sonra manata çevirərik. Dollarla çevirib buna 38 min dollar həmən eyni tarixə fikir verin. 11-7-14-cü il. Dollarla 38 min dollar buna pul verib, bunun belini belə durur. İndi məhkəməyə verib, icradan məktub gəlir ki, evi boşaq. İnfarkt keçirib, balinsada yatır. Bugün telefonumda şəkillərini qaldı göndərir. Yalvarır, oğlu ağlayır, cavan oğlu var. Mən deyir, özümü öldürəcəm, bizim evimiz əlimizdən alsa və mən dostlarımın yanında biabır olacam. Kişi xəstə evində yatır, şəkilləri var burada. Göstərim, baxın. Belə hesabsızlıq olarmı? Dedim, mən bunu göstərə bilərəm orada. Mən çəkilişə gedirəm, müraciətimi eləyirəm, öz haqqımı eləyirəm. Bir vətəndaş kimi bunun dələduzluğunu sübut eləmək üçün, bu cəmaatın evini yıxmağını göstərmək üçün mən bunu göstərməliyəm. Borcumdur. Yaxşı, bu nə qədər dərəbəyliyə olar, bu nə qanundur, bu nə haqsızlıqdır. 42 aydır mən sürünürəm. Mən burada 85 məktub var. 2000 manat mən pul xərcləmişəm. Bax, bu məktublar hamısı mənim qonşularımın yanında mənə təqdim olunur. Mən biabır olmuşam. İş yoldaşlarımın yanında biabır olmuşam. Çəkin bunların hamısını, bax, bu məktubların hamısını çəkin. Bax, bu 85 məktub var burada. Bunları çəkin. Bu dələduzun yaydını yığışdırın, cənab prezident, cənab baş prokuror. Bunun bir işini yoxlayın. Bax, bu adresini də verib o adam, telefon nömrəsini də verib mənə. Mən gəlim, mən nefsiyə, mən qazandığım pulları bunlara yedizirəsi deyiləm ki, 245 dollar məndən pul mənimsəyir, baş prokurora müraciət edirəm. Mən sizlərə məktublar yazmışam, müraciət eləmişəm. Hətta sizin göndərdiyiniz, Maliyyə Bazarlarının Nəzarət Palatasına göndərdiyiniz məktublara da düzgün baxmırlar, sizi də aldadırlar.
Cənab Prezident, sizdən xahiş edirəm. Mən Yeni Azərbaycan Partiyasının üzvüyəm, zaminlərim də həmçinin. Bu işə ciddi yanaşmaq lazımdır. Əks təqdirdə onlar məni məcbur edir cinayətə əlaqdan. Mənim 62 yaşım var. Bu yaşımda mən istəmirəm. Buna qanun çərçivəsində baxılsın. Mənim burada günahım varsa, əgər yayınmışamsa ödənişdən, onların pulundan ödəmirəmsə, ödəməmişəmsə, mən cəzamı çəkməyə hazıram. Mən Heydər Əliyev adına neft emalı zavodunda işləyirəm. Zaminlərim də həmçin mənimlə bir yerdə. Üçümüzdən 700 dolar pul tələb edirlər, cərmələr yazır. Nə səbəbdən mənə verilən, mənim təqdim elədiyim Fərüş bankdan onlara, Fəriz Bəşirova bankların borcunu bağlamaq üçün manatla olduğu yerdə nə səbəbdən dollar mən qeydiyyata salıb. Və bu müqavilə çərçivəsində də 3 dəfə mənə aldadı. Mənlə pul mənimsəyib məhkəmə qarşısına çıxarılmışam. Oktyabr ayının onunla kasasiya şikayəti veriblər. Ali Məhkəmənin hakimi Akif İskəndarov bəyəm 2 dənə ekspertiza rəyi mənim xeyrimə olduğu yerdə ekspertin rəyi orada göstərir ki, cədvəl belə olmalıydı. Bankın verdiyi cədvəl budur. Aylıq ödəniş 498-dir. Burada 500 dollardır. Göstərir ki, faiz borcu müqavilə şərtinə uyğun düzgün silinməyib. Əsas borc düzgün silinməyib. Hətta köhnə restrukturizasiya edib, müqavilənin vaxtını dəyişib, köhnə müqavilə qüvvədən düşüb belə olan halda. Köhnə müqavilə ilə də pul tələb edib. Verdiyi cədvəl 27% ilə pul tələb edib, verdiyi cədvəl də 27-35% ilə hesablanıb. Və iddiada da onu göstərir ki, güya mənim tərəfindən artıq pul ödənilib. Axı bu pulları siz məndən mənimsəyirsiniz. Cənab Asəf Namazov, siz yazırsınız bu iddianı, kasasiya şikayəti verib. Buyurun, gəlin, məhkəmə qarşısında sübut edin verdiyiniz cədvəlləri mən 3 dəqiqə çəkib, bax, bayaq göstərdim mən onu. 3 dəqiqə çəkib ki, bu cədvəllər düzgün verilmir.